Такой буквы нет. Попробуй еще раз, Кикио. Rəşid Əliyev deyir ki, o görmə məhdudiyyətli insanların həyatını asanlaşdıracaq qurğu yaradıb. Braille Teach qurğusu Braille əlifbanı müəllimsiz öyrənmə imkanı yaradır. Bu əlifba görmə əngəllilərin oxuyub yazması üçün tərtib olunub. İndi Braille əlifbanı daha asan öyrənmək üçün yaradılan, ovuc içi qədər olan Braille Teach-in yaddaşında azı 3 dil var. Bizim yenilik gətirdiyimiz kənarda əlavə funksional səsin olması, daxilində oyunlar, interaktiv olması, hərflərin öyrənilməsi üçün hərflərin simvol kombinasiyasını yığmaq və yaxud səsləndirilən kombinasiyanı yığıb təsdiqləmək, vaxta görə yığmaq, ondan sonra demək, səslərə görə, simvollara görə riyazi hesablamalar. Başqa yaxın Avropa ölkələrdir, Rus dilli ölkələrdir, Türk dilli ölkə Türkiyədir və yüksəsində İngiliz. 3 dil bu dəqiqə var. Azərbaycanlı startapçı Rəşid Əliyev Braille Teach-in necə işləməsindən danışır. Deyir ki, kənarlarında və üzərində ayrılıqda 6 düymə var. Üzərindəki düymələri daxil edib sağ düyməni basanda qurğu hansı hərfin olduğunu deyir. O ki, qaldı qurğunun satışa buraxılmasına, Rəşid Əliyev deyir. Bizə minimum birinci 100 partiyanı tamamlamaq üçün burada $30,000 civarında pul lazımdır. Kütləvi istehsalı da başlamaq üçün ilk 20,000 kopya üçün satıladığım kimi 200,000. Dünya üzrə də götürdüyü də statistikanı inkişaf etmiş ölkələri nəzərdə tuturam. Toplamda 3,5 milyon, demək, 4-7 yaş arası uşaq var ki, görmə problemi var. İlk 100 ədədi artıq demək olar ki, alan şəxslər tapılıb. İlk 100 ədəd həmən ölkələr arasında paylanacaq, amma kütləvi istehsal üçün yox. Dediyim kimi, o 3 ay müddətində ilk 100 dənə kopyadan biz istifadəçilərin rəylərini aldıqdan sonra kütləvi istehsalı başlayacaq. Rəşid Əliyev Braille Teach-i Ukraynadakı həmtəsisçi Yevgen Artamanovdan birgə hazırlayıb. Üzərində bir aydan çox çalışıblar. Deyir, qurğunun üz qabığı təbii materialdandır. Xaricdə istehsal etməyi planlayır. Hələ ki, istehsal xərclərini öz cibindən ödəyir. 20 min partiyanı istehsallayanda o bizə $200,000 gəlib çıxacaqsa, Azərbaycanda biz onu istehsal edərikdə bu harcısa $350,000-$400,000 gəlib çıxa bilər. Rəşid Əliyev qurğunun patentini almağın baha başa gələcəyini bildirib, heç bu haqda düşünmədiyini deyir. O, bundan əvvəl görmə məhdudiyyətli insanlar üçün nəzərdə tutulan planşet, Braille Pad cihazını yaradıb. Bu cihazın kütləvi istehsala hazırlanması üçün $1,000,000 lazımdır.